bir neçə gündür ki, koronavirusa yoluxub karantində qalan işçilərin əmək haqlarının ödənilmədiyi barədə sosial şəbəkələrdə problemlər qaldırılır. Bildirilir ki, 14 gün karantin müddətində işləmədiklərinə görə müəssisə tərəfindən işçilərin maaşı kəsilib. İşçilər isə pandemiyanın bütün dünyada davam edən xüsusi hal olduğunu, bunun onlardan asılı olmadıqlarını dilə gətirərək maaşların verilməməsinin ədalətli olmadıqlarını vurğulayırlar. Bu məqamda qanunvericilikdə bu kimi hallarda işçilərə maaşın ödənilməsi qaydası araşdırılıb. Dövlət Sosial Müdafiə Fondunun mətbuat xidmətinin rəhbəri Rəşad Mehdili saytımıza açıqlamasında bildirib ki, əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə ödənilən müavinət həkimin verdiyi xəstəlik vərəqəsi əsasında həyata keçirilir. Vətəndaş koronavirusa görə 14 günlük karantinə götürülübsə, ona həkim epidemiolog yaxud müalicə həkimi tərəfindən xəstəlik vərəqəsi verilməlidir. Həmin şəxs əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinət almaq üçün xəstəlik vərəqəsini işlədiyi müəssisəyə təqdim etməlidir. Nazirlər Kabinetinin 189 nömrəli qərarına əsasən bu müavinəti xəstənin ilk 14 gününü işlədiyi müəssisə, 14 gündən artıq olan hissəni isə məcburi dövlət sosial sığorta hesabına dövlət sosial müdafiə fondu ödəyib.